UEFA Çempionlar Liqasının sonuncu qalibi, eyni zamanda Çempionlar Liqasının kubokunu hamıdan çox 15 dəfə başı üzərinə qaldırmış İspaniya nəhəngi Real Madrid bu il turniri 4-1 mərhələsindən tərk etmək təhlükəsi ilə üzləşib. Kral klubu bu mərhələnin ilk oyununda İngiltərədə Arsenala 3-0 hesabı ilə məğlub olub. Aprelin 16-sı Bakı vaxtı ilə saat 23:00-da başlayacaq cavab oyununda Real rəqibini böyük hesabla məğlub etməlidir. Bacaracaqmı? Bu suala konkret cavab vermək təbii ki mümkün deyil. Lakin Realın tarixində inanılmaz geri dönüşlərin çox olduğunu nəzərə aldıqda Kral klubunun bu dəfəki çətin vəzifənin də öhdəsindən gələ biləcəyini ehtimal etmək olar. Yaranmış vəziyyətlə bağlı klubun ulduz futbolçuları da mediaya açıqlama veriblər. Məsələn, Realın İngilis yarım müdafiəçisi Jude Bellingham geri dönüşlə bağlı iddialı açıqlama verib. O qeyd edib ki, söhbət Realdan gedirsə, deməli 3 topluq fərqin heç bir əhəmiyyəti yoxdur. Əlimizdən gələni də, gəlməyəni də edəcəyik. İlk 15-20 dəqiqə çox əhəmiyyətli olacaq. İnanıram ki, Real bu gün azarkeşlərinə böyük sevinç bəxş edəcək. Santiago Bernabeu bizim üçün əlavə güc deməkdir. Azarkeş dəstəyi gücümüzə güc qatacaq deyə ulduz futbolçu vurğulayıb. Zərintac Mayıs qızı Heydər Həsənli, Misya TV.